Hamısı minustur uşaqlar. 1, 2, 3, 4, 5, 6, 7, 8 də minus. Necədir sizin üçün? Salam dostlar, hər birinizi salamlayıram. Siz Milyonaris kanalındasınız. Hər birinizi kanalımıza xoş gördük. Dostlar, bugünlərdə maraqlı bir ticarətimiz olacaq. Həmişəyə kimi əlbəttə ki. Sizdən ilk öncədən kanala abunə olmağı ve bizə dəstək olmağı rica eləyəcəm. Biz isə getdik. Deməli dostlar, ilk öncədən yeni gəlmiş dostlarımıza balaca bir məlumat verək. Uşaqlar, hal-hazırda ticarət edəcəyim birja, broker burada olacaq dostlar, sizin üçün saxlayacağım. Deməli belə bir ilk öncədən kanalımıza abunə oluruq əlbəttə ki, burada 100-dən çox video var dostlar. Bura keçid alsaq görə bilərik. Görün nə qədər təlim videoları var və adrenalin dolu videolar var, təlim olmayan videolar var, marafonlar var, cürbəcür videolar var dostlar. Keçid alıb hamısına baxa bilərsiniz. Hamısı biri-birindən maraqlıdır, biri-birindən riskli, adrenalinli və ya təlim dolu videolardır dostlar. Deməli belə, keçid alırıq. Məsəl üçün, gəlin bu videonu göstərim mən sizə. Burada bir video var, hansı ki, mən orada sizin üçün promokod da saxlamışam dostlar. Həmən o promokod hal-hazırda keçərlidirsə, girib yoxlamanız lazımdır dostlar. Həmən o promokoddan istifadə edirsiniz, 50 dollar depozit edirsiniz, üstündə sizə 50% bonus verilir. Promokodları burada saxlamışam. Tək 50 dollar deyil dostlar, 50 dolların üstü. Yəni 50 dollardan yuxarı 100 eləsəz, 50 verəcək, 200 eləsəz, 100 verəcək dostlar, bonus veriləcək sizə. Deməli belə dostlar, linklər buradadır. Bu linklər sizə nə verir? Ömürlük 10%-ə qədər cashback uğursuz əməliyyatlarınıza verir dostlar. Bunlardan istifadə eləyərək, bu linklərdən istifadə edib qeydiyyat eləyərək siz həm də bizim ekranda gördüyünüz traderlar çatına da daxil ola bilərsiniz və orada traderlarla ünsiyyət qura və məlumatlana bilərsiniz. Orada da dostlar, dostlarımız traderlar həm analitika paylaşırlar, həm bildiklərini paylaşırlar. Necə depozit eləmək lazımdır, necə çıxarış eləmək lazımdır, bir-birinə köməkli olunur dostlar. Yəni həmən o chat qrupunda, chat qrupu tam olaraq pulsuzdur. Müraciət üçün qeydiyyat edirsiniz, sonra bizə Instagramda yazırsınız. Telegramda da yaza bilərsiniz, amma Instagramda daha tez cavab alacaqsınız dostlar. Deməli belə, aşağıda olan bu məlumatı oxuyuruq əlbəttə ki, dostlar, bu sistemlər özündə yüksək səviyyədə risk daşıyır. İtirə bilməyəcəyiniz və yaxud da ki, kredit borcu götürünüz məbləği bura yatırım etmək olmaz. Deməli belə, bildik dostlar, hal-hazırda isə keçək biz öz brokerimizə və başlayaq ticarət eləməyə. Deməli uşaqlar, videonu bəyənməmişsiniz, bəyənə əlbəttə ki, burada bizdə web sayt var, mən kompüterlənam, web sayta girəcəm, mobil tətbiqdə isə mobil tətbiqlə keçid alırsınız. Deməli belə, keçid alırıq dostlar, görə bugünləri bazarda necədir, səhv eləmirəmsə bugün ikinci gün, düzdür mü? Keçən dəfə bir dənə ağıllı dostumuz yazıb ki, şərh bölməsində balansın get-gedə aşağı düşür. Adama demək istəyirəm ki, dostum, get birer riyaziyyatdan başın çıxsın və videolara bax, ondan sonra gəl burada şərh bildir. Çıxarış eləmişik ki, bizdə belə bir balans var. Dostlar, çıxarış olunub. Bunu mən keçən videoda da göstərdim sizə. Baxın, bu bizim bütün çıxarışlarımız. Mən bəzi traderlar kimi kənardan durub nəsə özüm heç nə eləməyib və yaxud da ki, özüm heç nə bilmədən nəsə eləmirəm. Dostlar, mən hamısını sizə göstərirəm. Mənim uğursuz əməliyyatlarımın videoları da hamısı YouTube-dadır. Mən videodan kənar ticarət eləmirəm hal-hazırda. Baxın, nə vaxt eləmişik biz? 10-cu ay 16-sı. Ayın 16-sı ticarət eləmişəm, o videoda kanalda var. Sonra ondan qabaq, nə ticarət eləmişik, hamısı kanalda var uşaqlar. Mən hamısını sizə göstərirəm. Nə var, hamısı kanaldadır. Deməli belə. Bu bizdə real hesabdır, bu bizdə demo hesabdır. Yəni, yenə də istəsəz belə də keçid ala bilərik. Nətər deyirlər? Baxın, Vivid Stress, məsəl üçün. Görürsünüz mü? Yəni, bu çıxarış üçündür. Nəyə görə eləyirəm, dostlar? Hesabı yeniləmək üçün. Yəni, bəzilər deməsin ki, bura nəsə şəkil qoymuşsan, nəyinəmsən, nə bilim, hardan çıxardırlar, özləri bilirlər yəqin, ona görə də başqalarında da onu görə bilirlər. Yəni, burada dostlar, baxa bilərsiniz. Deməli belə, görək bugünləri bizdən nə var, nə var? Balansımız aşağı düşüb, pul lazım olub, çıxartmışıq. İndi isə yenə də qazanmaq lazımdır.
Deməli belə bu günləri nə edəcək uşaqlar? Bizə çox nəsə lazım deyil. Gəlin belə eləyək. Çünki bizdə balans 6 olduğuna görə 70 dollarla başlayaq. 70 dollarla başlayaq. Necə deyirəm mən? Balansın 1% ilə ilk əməliyyatı açmaq lazımdır. Görək nə tapa bilərik? Yaxşı bir faizlə olsun ki, heç olmasa nəsə götürə bilək uşaqlar. Deməli belə. Görək burada vəziyyət necədir? Deməli bir karopkamız yaranıb, korreksiya verib yuxarı qalxıb. Buradan biz nə eləyə bilərik? Yox, heç nə eləməyəcəm burada. Çünki tam olaraq sualıma cavab tapa bilmirəm. Faiz az idi deyə mən onu yığışdırdım. Eurofundda nə var? Aha, Eurofundda biz ticarət eləyə bilərik. Eurofundda ticarət eləmək olar. Gəlin belə eləyək uşaqlar. Bu xəttin birini bura ataq. Deməli, bizdə A planı var, B planı var və C planı yuxarıda bizdə var. Buralardan hətta açmaq, hətta D də var. Yəni, problemsiz şəkildə bizim təlimlərdə olanlar, bilməyənlər varsa, istəyənlər üçün var dostlar. Mən demirəm, təlim nədir, nə deyil. Videolarda gördüyünüzü mən sizə örgədə bilərəm, yəni belənçinə. Amma təlimlər hazır şəkildə sizə göndərilir, strategiya göstərilir və salam uşaqlar. Məlumat almaq istəyənlər Instagramda yazsınlar. Deməli belə, YouTube-da da xeyli videolarımız var, yəni uşaqlar var təlimi keçmədən də videolarla ticarət eləyə bilirlər. Deməli, açıq buradan, biraz gecikdi əlbəttə ki, amma eybi yox dostlar, çünki mən öz disiplin qaydalarımdan kənara çıxmıram və necə deyirlər, disiplinlə ticarət eləyirəm, ona görə mənim üçün yəni birinci əməliyyatı riskə atmaq normal bir şeydir. Normal bir şeydir, düzdür, ən pis yerdə açıldıq. Eybi yox, bu bizdə minus olsa belə, bu bizi heç bir, necə deyirlər, qorxutmur. Aha, burada bizdə manipulyasiya olacaq məncə. Ay, da, gördünüz, çatmadım. Baba, burada açmaq istədim mən. Çatmadım uşaqlar, necə bir sürətlə aşağı gəldiysə, biz əməliyyatı aça bilmədik. Əməliyyatı aça bilmədik. İkinci əməliyyatımızda 140 dollarla və gözləyirik ki, buradakı situasiyadan burada da olacaq. Olmasa dostlar, nə eləyə bilərik biz? Nə eləyə bilərik? Əlbəttə ki, vəziyyətdən çıxmaq lazımdır. Səhv hər kəs eləyə bilir. Normaldır burada səhv eləməmək. Trader aiddir. Trader həmişə səhv eləməsi normaldır. Görürük ki, burada belə bir pinbara oxşayan bir şey açılıb. Vaxtımıza az qalıb, amma burada nətər vurdusa, heç biz çatdırmadı. Buralarda açmalıydıq biz və bizdə plus olacaq idi. EBON 2O, 2 əməliyyatımızın ikisi də minus olacaq. Bəli, yaxşı başlamışıq dostlar, əla başlamışıq. Və yenə də 2 dənə 140 dollarla mən açıram 1 dəqiqə müddətinə, çünki buradan qırmızı bir şam gözləyirəm. Üzr istəyirəm. Hələ də xəstəlik canımdan çıxmayıb. Üstümüzə sağlıq, özünüzü qoruyun dostlar. Burada nə olacaq? Burada qırılma olarsa çıxıb gedirik buradan. Vəsö. Tak, görək vaxtımıza nə qədər qalıb. Vaxtımıza var hələ. Uşaqlar, boş yerə açmamışam. Soldakı vəziyyətə baxaraq açmışam əməliyyatı. Bir dəqiqə müddətinə niyə? Çünki impulsu birdən tutmağa. Çünki qırılıb gedə bilər. Qırılıb gedə bilər. Baxın, gördüyümüz kimi qırılıb gedir. Deməli, EBO, biz burada kolosal bir summalara girmirik. Yenə də açıram mən 4 dənə 140-dan. Nəyə görə, dostlar? Birincisin, düzgün yerdə açmadıq. İkincisində də bəxtimiz gətirmədi. Yenə də açanda aşağıdan düşdü. Burada isə yenə də soldakı vəziyyətə görə buradan mən əməliyyat açıram. Görürük ki, böyük bir yaşıl şam bizim ayağımızın altını qazır. Videoya düşür bunlar hamısı. Tak, vaxtımıza az qalıb. Bizdə ən pik buradadır uşaqlar. Ən pikə gələrsək. Görürsünüz, summaları mən elə bölürəm ki, yəni mən fix summanı özümə qoyuram ki, mən bu qədər itirə bilərəm və yaxud da ki, bu qədər qazanıram, məsəl üçün. Tak, vəsö, açıram əməliyyatımı dostlar.
Bizdə A variantı, B variantı, C variantı qiymət götürdü, getdi. Baxın, heç bir panel işləmədi. Heç bir panel işləmədi. Əslində, burada bizdə belə bir pik var idi, düzdür mü? Heç bir panel işləmədi. Nə oldu? Minus olacaq, əlbəttə ki, əgər şamımız geri qayıtmasa, dostlar. Bir dəqiqə müddətini açmışam, 30 saniyəli şamlardır və mən buradan qırmızı bir şam gözləyirəm. Görürük ki, təxmini nə qədər bizdə? 900 dollar hardasa ziyan eləmişik. İndi bu ziyandan çıxmaq üçün biz başqa valyutaya gedəcəyik. Çünki burada artıq Nidaruzu Meniya olur belə şeylər uşaqlar. Minus. Nə qədər minus oldu bizdə? Öskürək də bir yandan imkan vermir ki. Hamısı minusdur uşaqlar. 1, 2, 3, 4, 5, 6, 7, 8 də minus. Necədir sizin üçün? Videonu bəyənək. Əlbəttə ki, videonu bəyənək dostlar. Çünki mən nə var sizə göstərirəm. Mən super krutoy bir traderlərdən deyiləm ki, bütün əməliyyatları plus olur. Təəssüf ki, məndə elə şey yoxdur uşaqlar. Belə bir variantlar da var. Bunları siz bilməlisiniz. Çünki, dostlar, bazarda belə momentlərə siz düşəcəksiniz. Sonra deməyəsiniz ki, yəni, bunda necə olur? Hamısı plus olur, məndə minus olur. Yəni, bu da sizin üçün minus. Necədir? Burada göyə ki, mən nəyə girmişəm? Burada mən girmişəm uşaqlar belə bir paralel xət. Belə bir paralel xət çəkdim özüm üçün. Gözü yarı. Və görürək ki, belə bir işləyir, düzdür mü? Dostlar, xəstəlik imkan vermirik. Nəfəs ala bilmirəm uşaq. Hanı bunun trendi? Trend işləmədi, dostlar. İşləmədi trend, işləmədi. Biz indi burada başqa bir variant hesab eləməliyik vəziyyətdən çıxmaq üçün. Artıq buna da inanmıram mən. Belə bir panellərə inanmıram. Bazar çox ucasındadır, deyim sizə. Deyə bilərsiniz ki, OTC-dir, mənim üçün fərq eləmir uşaqlar. Mən OTC-də də ticarət edirəm. Adi valyutada da. Burada necə açmaq olar? Yenə də bura gələrsə, yenə də bir cəhd eləyərik, görək nə olur, necə olur. Aha, görürük ki, baş götürüb gedir, vabşi. Burada da heç dayanmadı. Gördüyümüz kimi, heç nə, 600 dollar getdi zibil bedirəsində. Bizdə balans 5900. Balansın yarısını itirmək hüququm var mənim. Yarısını itirsəm dayanacam, dostlar, çünki bazar imkan vermədi qazanmağa, fisi o. Və gedirəm mələnçin olanda. Burada yaxşı bir düşüş oldu. Görək, normal bir yer tapa biləcəyimi ümumiyyətlə? Normal bir valyuta varmı? Manipulasiya bu. Güya ki, indi bu bura gələcəkdir, heç nə. Aha, burada 2 dəqiqə yuxarı aça bilərəm uşaqlar. Deməli, 3000-ə qədər, tak, nə qədər oldu bu? Bəsdir. Bundan sonra da heç olmasa nəsə qalsın bizdə. Nəfəs ala bilmirəm bir tərəfdə. Gördünüz nə qədər minus oldu. Dostlar, 12-dən bir abırçılığı nə qədərdir? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 11, 12-dir nə qədərdir? Karoçu özü sayın uşaqlar.
Sadəcə söhbət ondan gedir ki, balans yerindədir. Yəni, adam var ki, bu vaxtda ucu balansı qalmazdı o. Çünki mən bölürəm, dostlar, bölmək lazımdır. Pulu bölürsüz. Nə qədər itirə bilərsiniz? Nə 100 dollardır, məsəl üçün, 50 dollar itirə bilərəm. 50 dollar itirdimsə çıxıb gedirəm. Və yaxud da ki, 100 dollardır, məsəl üçün, 20 dollar itirə bilərəm. İtirdimsə çıxıb gedirəm. Burada trendin yuxarı olduğunu görürəm. Korreksiyalardan yuxarı gedişatı görəndə, burada da korreksiyadan yuxarı gedişat gözləyirəm. Öz aləmimdə görə indi necə olacaq dostlar. Aha. Hələ vaxta var uşaqlar. Yəni burada biz siz necə belə bir şey də, yəni belə bir şey deyim sizə. Buradan çıxaq. Elə bil ki belə bir şey görürəm dostlar. Loro dildə desək belə xətt çəkək. Görürük ki, bax, belə bir şey görürsünüz mü? Və burada da belə bir şey gözləyirəm. Ona görə yuxarı əməliyyat açmışam. Mən strategiyamdan çıxmıram. Texniki analizdən çıxmıram, dostlar. Aha, plus aldıq. Texniki analizdən çıxmıram. Mən nə olursa olsun, uzun müddətdə o sizə qazandıracaq. Minus ola bilər, elə gün ola bilər ki, məsəl üçün, siz özünüzə disiplin qoymalısınız ki, mən balansın 30%-ni itirsəm, gedirəm. So, 30%-i itirirsiniz, gedirsiniz. Normal bir şeydir, yəni, uğursuz günlər də olur. Oturursunuz, baxırsınız, ancaq o kəsik-kəsik videoları olan traderlara, heç kimin adını çəkmirəm, hərə öz işinin... Hərə öz işini görür. Sadəcə onlara baxanlardan asılıdır. Deyirsiniz ki, zordur da. Bütün əməliyyatlar plusdur. Ancaq gəlir var. Elə deyil axı uşaqlar. Gəlsin görək. Burada məncə bir dəqiqə bəs eləyər. Çünki uzun bir düşüş var. Və həm uzun bir düşüşdən sonra burada heç yaxşı olmadı. Gəlib bir dənə dəysəydi bura. Risk ataq. Risk ataq. 400 dollar risk ataq. Aha. Dostlar, burada nə üçün mən girdim? Çünki bu risk atılmış məbləğdir. O heç. Minus olması... 50-nin 50-yə deyək. Çünki, dostlar, bu şam gəlməliydi, bura dəyməliydi, belə bir şey olmalıydı. Ondan sonra rahat açmaq olardı və yaxud da ki, gəlsə buralardan yenə də yuxarı açmaq olar deyə girmişəm mən, atıram birinci əməliyyat riskə. Gördünüz, gəlib dəymədi. Mən riskə atdım birinci əməliyyatı və çox vaxtı elə olur ki, videolara baxan dostlarımız bilirlər. Birinci əməliyyatı mən riskə atıram və o plusla bağlanır. Və bu nə deməkdir? Dostlar, biz bu şansı qaçırda bilərdik, məsəl üçün. Açmasaydıq əməliyyat, şansı qaçırda bilərdik. Aha, nə qədər qaldı bizim? Ha, plusdur. Bağlandı əməliyyatlarımız. 5537, nə qədərsə, biraz bir 400 dollar minusumuz var. Görək, başqa yerdə nə var, nə tərdi vəziyyət? Aha. Gəlin, buradan bir risk eləyək, dostlar. 400 dollarla yuxarı əməliyyat açaq. Risk atılmış əməliyyatdır, çünki, dostlar, bizdə aşağı yer var bizdə burada. Ayda, bir dəqiqə ilə açdıq, fikir vermədim. Qiymət bura gəlməyi realdır, çünki burada prosto bir dənə iynə var. Həmən o iynə ola bilər ki, qiyməti qaldırar yuxarı, amma bura qədər gəlməyini, yəni gözə almışam mən. Bura qədər gəlməyini gözə almışam. Aha, qoy gəlsin. Gəlsin. Nə qədər qalıb bizdə? 22 saniyə. Tak. Görək, necə olacaq? Birdən-birə vura bilər. Yaşıl bir şamla vura bilər yuxarı. Hı-hı.
Gəlsin, gəlsin. Gəlsin biz də yuxarı əməliyyat açaq buradan. Aha, $400 getdi zibil vedrəsinə, o heç. Nə oldu? Sadəcə hop 1, 2, 3, 4. Vəsü. Buradan artıq dostlar belə bir şey gözləyirəm. Deməli bunu yığışdıraq. Burada belə bir görürükmü? Bax buradakı toxunuş, bax bura. Həmən ki burada da həmən toxunuşdan gözləyirəm. Qiymətin belə yuxarı qalxmağını gözləyirəm. Buradan bir yaşıl şamla dostlar. Bir dəqiqə niyə görə bir dəqiqə? Bir dəqiqə ona görə ki, dostlar, sol tərəfə mən baxanda görürəm ki, 2 şam müddəti bəs eləyir burada. Burada 3 şam müddəti çox olar məncə. 4 şam müddəti. Qırılıb da gedərsə, artıq qırılmış bir sahə sayılır və biz başqa valyuta axtarırıq onda. Qırılma baş verərsə əgər. Burada yaşıl şam gözləyirəm dostlar, qalxış gözləyirəm. Təhlükəli momentdir, görək necə olacaq dostlar. Həmən şamı da götürdük, minus oldu bizdə, yoxsa hamısı plusa getdi. Ayda, minus da bağladı. Ayda, iki dənəsi minus elədi, şərəfsiz. İki dəqiqə ona görə seçmədim, bax, iki dəqiqə minus olacaq idi 100%, çünki qırılması daha... Məqsədə uyğundur bunun deyəsən. Gəlin belə eləyək, biz onun özünə belə bir tələ quraq. Deməli, dostlar, 2, 3, 4. Deməli, artıq belə bir korreksiyadan sonra uzun bir yaşıl şamla qırılış gözlənilir. Çünki nəyə görə? Artıq burada, dostlar, təcrübə ilə gəlir bazarın elə bil ki, özünü aparmağını belə hiss eləmək olur da. Görürük ki, böyük bir bizdə düşüş var, korreksiya verilib və gəlib bura. Burada elə bir güclü bir alış görmürəm mən. Buradan gözləyirəm, balaca bir korreksiya verib təzədən davamı gözləyirəm. Uzun bir şam gözləyirəm, qırmızı şam, bu elə belə deyil. Gəlin böyük bir time frame-də baxaq ona. Xəta bu M5-də gəlin baxaq. M5-də mükəmməl görünür dostlar. Heç olmasa biz buralara qədər gələ bilirik. M5 üçün ora gəlmək çox mükəmməl. M2-də M2 yəni 2 dəqiqəlik şamlarda bomba variantdır belə deyim sizə. M30-da baxaq. M30-da isə həddindən artıq çox yer var getmək üçün aşağı. S30. Vaxtımıza 30 saniyə var uşaqlar. Qiymətimiz getməlidir hələ aşağı, çünki yeri var. Hələ yeri var. Bazarın özünü aparmağından elə bil ki, çölə çıxanda görürsünüz ki, buludlar gəlir və deyirsiniz ki, hava dəyişəcək. Yəni, belə bir şey burada da baş verir. Bu, təcrübə ilə gəlir və siz onu az-az hiss edirsiniz. Və minus normal bir şeydir. Minus normal bir şeydir. Minus trading sahəsində qaçılmazdır. Hər birimizin başına gələ bilir. Bunu normal qəbul eləmək lazımdır. Tənqidçilər nə gəldi deyə bilər. Allah canınızı sağ eləsin. Siz bombasız, siz bomba tradersiz. Siz orada şərh yazırsınız. Mən isə heç kimə şərh yazmıram. Çünki buna vaxtım yoxdur. Siz isə o qədər bekarsınız ki, durub şərh yazmağa belə vaxtınız var. Aha, görək burada nə var, nə yox. Görək burada nə var, nə yox. Tak, belə bir şey çəksək, burada zay eləyir biraz. S30 əladır variant. Gəlin
Prosta dostlar, burada hal-hazırda əməliyyat açmaq olar. Gəlin açaq, 400 dollarla açaq prosta tak. Qiymət yenə gələ bilər buralara. Amma aşağı getmək şansı daha çoxdur. Aşağı gələrsə yuxarı açmaq daha qəşəng olardı. Amma dostlar, burada məsləhət o olardı ki, yuxarıdan aşağı açasınız. Çünki hal-hazırda trend aşağı naklonudur. Aşağı aşağı tərəfdir. Naklon aşağıdır və aşağı açmaq daha məqsədə uyğundur. Tak. Burada mən yuxarı niyə açmadım dostlar? Çünki yuxarı açmaq məqsədə uyğun deyil. Yəni, yuxarı getsə minus olsa normaldır. Yəni mən məqsədə uyğun görmədim. Vəssalam. Çünki mən qumar oynamıram dostlar. Mən burada nəyisə görürəm, görməyə çalışıram. Və minus olması da normaldır. Əsas odur ki, siz öz strategiyanızdan çıxmırsınız. Gördünüz mü necə bir manipulyasiya? Amma belə bir uzun fitillər oldusa, deməli, bazarda işlər fırıqdır. Kim idi dostlar, var arvuzda 12 dənə minus dalbadal eləyən, hə, olan da olur. Tak, hələ vaxtımıza var, amma heç qiymət dayandı. Dostlar, qiymət dayandı, qiymət hərəkət eləmir. Qiymət hərəkət eləmir. Qiymət gəlsin buralara görək. O saat strategiyanı dəyişirəm, sağ vaxtı dəyişirəm. Getdi yuxarı güya ki, göstərdi aşağı gedir və mən aşağı getməyi daha məqsədə uyğun bildim. Buradan isə dostlar, aşağı açıram əminliklə, çünki bizdə mini pik burada var və bizdə burada da uklon var dostlar. Düzdür, tam olaraq qiymət gəlib dəyməyib bura, amma yalancıdır və alladır, gördünüz mü? Çünki bu tərəfə biz baxdıqda görə bilərik ki, burada da həmən allatma olub. Amma dostlar, risk nədədir? Risk ondadır ki, bazarda belə bir fitillər var və o fitil burada olarsa, bu dəqiqə bizi minus edə bilər. Bir dəqiqə nəyə görə açmışıq? Bir dəqiqə ona görə açmışıq ki, dostlar, burada 2 dəqiqə çoxdur. Çünki qiymət hələ bura gəlmək istəyir. Tak, vaxtımızı az qalır, dostlar. Uzun bir qırmızı şam olmalıdır. Buradakı gördünüz mü necə gəlmişdi? Və burada da həmən qırmızı şamdan olmalıdır bizdə. Fiso, dostlar, bilmirəm bizdə balans nə qədər idi başlayanda. Yəni, minusdayıq deyəsən, hələ ki minusdayıq. Dostlar, deyəsən, bizdə 6900 idi, yoxsa 5900 idi, bilmirəm. Yadımdan çıxıb dostlar, burada yenə də mən 200 dollarla, 600 dollarla açıram aşağı və qiymətin aşağı gedəcəyini hələ gözləyirəm dostlar. Və bir dənə də plus almaq istəyirəm buradan. Çünki solda olan situasiyaları görürəm və əməliyyatı açıram aşağı. Bir dəqiqə müddətinə niyə görə? Çünki bir şam. 2 şam üzr istəyirəm 30 saniyəlikdə M1-də 1 şam müddətinə M1-ə keçid alsaq sadəcə burdan 1 şam müddətinə əməliyyat açmaq və bu koridoru tutmaq istəyirəm və bizdə minus olarsa yəqin ki artıq dayandıracam uşaqlar minus aboy gündür ya da ki plus aboydur heç nə əsas odur ki biz təcrübə götürürük burdan uşaqlar. Bu boyda fitilləri görürsünüz. Bu, bazarda olan dalğalanmanı göstərir, riskləri göstərir və imkanları göstərir. Deməli, belə, plus əldə eləyirik. Yenə də biz 6000-i hələ keçə bilməmişik, dostlar. Deməli, belə. Baxaq görək bizdə bu günləri
Торговый прибыль. Minus. Niye? Ha, hala bu tazelenmiyor dostlar. Ha, 116 dolar. 116 dolar minusumuz var. 116 dolar minusumuz var. Minusumuz var dostlar. 116 dolar minusumuz var. Gəlin burada bir dənə 200 dollarlıq əməliyyat açaq yuxarı. 200 dollarlıq əməliyyat açırıq yuxarı. Nəyə görə dostlar? Çünki görürük ki, tendensiya yuxarı gedir. Düzdür. İdeal bir yer deyil. Boynumu alıram. İdeal bir yer deyil. 100% ideal bir yer deyil. Çünki dostlar, qiymət heç olmasa buralara gəlməlidir ki, biz əməliyyatı açaq. Amma biz buradan açırıq 200 dollarına. Nəyə görə? Çünki dostlar, birinci əməliyyat riskə atılmalıdır. Kaq fisiqda, özü də bir dəqiqə ilə açıram ki, 2 şam müddətinə ki, heç olmasa bu qiymət gəlsin bura. Məncə hələ buralardadır bu. Aşağı gəlmək istəmir. Ona görə istəyirəm ki, burada bir dənə o şamları tutum. Yəni, şamları tutum və gəlirimi götürüm oradan. Bu da heç bilmir, özü neyinir, görürsünüzmü, qalıb buralarda, indi plusumuzu götürürük, deyəsən, düzdür, hə. Niyə ki? Başa düşmədimi? Yoxsa qaytardı bizim pulumuzu? Hə, pulumuzu qaytardı dostlar, minus olanda belə olur. Pulumuzu qaytardılar. Görə başqa yerdə nə var? Hə, burada əməliyyat açmaq olar. Deməli, biz nə edə bilərik? Deməli, biz burada belə bir şey çəkək. Çəkək ki, dostlar, görək bizdə kartina nə? Nəyə görə çəkirəm uşaqlar? Siz görəsiz deyə. Yəni, biləsiz niyə görə? Belə bir şey çəkək. Görsünüz, ideal deyil. Məsələn, burada, burada dayanıb. Burada biraz aşağıda, burada biraz yuxarıda. Amma ebi yox. Bizi qorxuzmur. Bir dəqiqəlik açacaq. Dostlar, gözləyirəm bir impuls və impulsdan aşağı əməliyyat açıram. Nəyə görə? Çünki sollarda görürük ki, bizdə iğnələr var. Həmən iğnələrə uyğun əməliyyat açarıq indi. Deməli. Hə, vur görək, vur görək. Bir dənə yuxarı vursa uşaqlar qəşəng olardı. Ayda, buradan aşağı geçsə çox heyfislənəcəm mən. Gəlin, açaq burada, birdən aşağı gedər. Əgər yuxarı gəlsə, ebiyo buradan, yenə də onu abqon eləyərik biz. Tak, açaq bir dənə 200 dollarla, çünki solda aşağı getmələr var. Ola bilsin ki, bu buradan getdi aşağı. Başa düşdünüzmü? Yəni, bu koridorun içində gedir onsuz da, özü üçün. Düzdür, ideal olardı, bura dəysə idi. Biz buradan vabşi 400 dollarla açardım mən. Daha etibarlı bir əməliyyat olardı, amma bu etibarlı deyil dostlar, çünki çox aşağıdan açılıb. Bu da dayanıb buralarda, heç bilinmir hara gedəcək. İdeal olmaq üçün dostlar, gözləyirik. Lazım olan yerə gəlməyini gözləyirik. Mən video çəkirəm, məndə təlimdir uşaqlar. Mən sizə göstərirəm ki, belə olanda necə ola bilər. Belə olanda mən öz pulumla risk eləyirəm yəni. Minus, düzdür, minus, minus. Plus olsaydı əl çalardım burada özüm üçün. Amma qiymətdir də dayanıb bir yerdə, nituda, nisuda. Burada necədir? Aa, burada belə bir şey var axı. Dayanın, görək. Burada bir temanı tutduq. Deyək, baxaq görək, hop, bir dən belə çəksək, bir dən belə çəksək. Yəni, belə demək, burada tendensiya belə yuxarı gedir. Yuxarı gedir. Amma biz burada aşağı açacaq 400 dollarla dostlar. Aşağı açacaq. Yuxarı gedərsə, yenə də əməliyyat açarıq. Problem yoxdur. Balans imkan verir. Və pulumuzu düzgün bölmüşük. Ona görə də bizim balansımız əldən getmir uşaqlar. İzdivayetsa, ştoli.
Tak, 2 dənə böyük bir qırmızı şam, korreksiya və qırmızı şam belə bir şey gözləyirəm. Amma burada tendensiya belə bir yuxarıdır, ona görə o biraz riskli eləyir əməliyyatı, riskli eləyir əməliyyatı. Gəl görə, gəl görə, gəl görə, o qırmızı şamımız hanı bizim? Gəlsin onu görə, aha, gəl də gəl, bayaqdan səni gözləyirik burada. Mükəmməl bir plus dostlar, mükəmməl bir plus. Videoya bəyəni düşürmü görəsən? Videoya bir bəyəni düşsə əla olardı. Yeniliyə görək, hələ yenilənməyib uşaqlar, hələ yenilənməyib. Tak, aşağı gəlsə əla olardı, bir dənə əməliyyat yuxarı basardıq. Yaxşı gəliş var aşağı və burdan bir dənə burdan açacağım dostlar. Çünki o bax burdan da gedə bilər. Burdan da gedə bilər. Mən sadəcə ən aşağını götürməyi sizə məsləhət görürəm ki, daha uyğun olsun. Daha riski az olsun. Mən sizə onu öyrətmək istəyirəm uşaqlar. Demək belə. Görürük də burada uşaqlar. Burada nə görürük dostlarımız? Dostlarım. Əziz izləyicilər. Baxın. Görsüz. Görsüz. Yəni bu analizdir uşaqlar. Burada nə isə görmək olur. Başa düşdünüzmü? Analiz eləmək olur. Bir dəqiqədə nəyə görə açmışam? 2 şam müddətinə açmışam dostlar. Açmışam 2 şam müddətinə və bizdə nə olacaq son saniyələrdə? Ha, son saniyələrdə minus. Minus dostlar, son saniyələrdə minus. Əla. Gəlib dəyməyib axı bura. Bura gəlib dəyməyib. Burdan isə mən hal-hazırda 3 dənə açacağam. Daha çox götürmək üçün dostlar. Çünki birra 200 dollara mənə 180 vermədi ki, və yaxud da ki 160 verir, 180 verir. Götür bunu, çıx get. Məsəl üçün. O istəyir ki, mən ondan daha çox götürüm. Çünki dostlar, burada bizdə dayanma var və bu dayanmadan yenə də mən gözləyirəm ki, korreksiya yuxarı olsun. Qırılma olarsa, bizdə mükəmməl bir urvin var aşağıda. Hansı qırılma qaçılmazdır, yəni qırılma normaldır. Baxın, bizdə belə bir urvin var burada. Bunu rədd eləyək buradan. Uca-uca oynamağa başladı. Hara getdi bu? Tak. Oldu. Baxın. Manipulyasiya. Yalancı bir qırılış. Vaxtımız az qalıb, düzdür. Minus elədi, minus. Minus, minus. Buradan dostlar, baxın. Niçivo, qırdı bizi, eybi yox. Eybi yox. O bizə belə eləsin, biz ona başqa cür eləyərik. Deməli, mükəmməli, mükəmməl. Ba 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 ba. Burdan dostlar. Baxın. O mənə vermədiyini mən ondan qat-qat üstünlüklə alacağam bu dəqiqə. Yəni bir dəyiş, iki dəyiş, üçüncüdəki yəni 90%-li əməliyyat plusdur. Çünki burdan bu dəqiqə uçacaq bu belənişinə bir böyük bir yaşıl şamla. Yaşıl şamla dostlar. 2 şam müddətinə girmişəm ki, bəsdir mənə. Çünki 2 dəqiqəlik burada mən girsəm, uşaqlar gedər belə, qayıdar və bobom, qırar gedər aşağı və davam eləyər bu belənçinə. Burada nədir? Burada gəlir bura, elə bir ki, başı dəyir divara, divara dəyməklə tullanır dala və o dala tullanmağını biz tuturuq. Gördünüzmü, necə bir allatdılar? Baxın, həmən bu trendlə gedən adamları burada gəldilər, məsəl üçün, stoplozları qırırlar. Sonra təzədən qayıdırlar, acıq verirlər, sonra yenidən bura dəyib qayıda bilərlər və yaxud da ki, çıxıb gedə bilərlər, nə bilim, oradan ora, oradan ora, buradan bura, dostlar, hesablayın görün, nə qədər qazana bildik, əziyyətli idi, çətin idi, minusa getdi, balansın yarısı getdi, hamısı videoda, dostlar, fərqi yoxdur, hamısı sizin qabağınızda, mən sizə real ticarət göstərirəm, heç bir yeri kəsmədən. Ona görə də, dostlar, videoları bəyənməyi unutmuruq, uşaqlar. Kanala abunə olmağı unutmuruq, şərh bildirməyi unutmuruq, çünki bizim xüsusi təlimimiz, hansı ki videodan gələnlərə 50% endirimdən verilir və bizim partnyorlar
partnyor olanlara 50% endirimden verilir. Hemen o chat grubunda olanlara yani. Siz o kursu şərh bölməsində şərh bildirərək 20K olanda inşallah bizdən hədiyə əldə eləyə bilərsiniz. Random olaraq seçiləcək bizim qalibimiz və həmən qalibə kursu hədiyə eləyəcək dostlar. Necə deyirlər? Xaricdə belə bir kanallar çox izlənir və necə deyirlər? Dəstək olunur dostlar. Biz də heyf ki, görürük ki, gəlib 20K'ya çox əziyyətlə gedirik dostlar. Çox əziyyətlə gedirik. Çünki bizə hələ gəlib çatmayıb bu sistemlər. Deməli belə, eyb yox. Sayımız az olsun, bizə say lazım deyil. Bizə keyfiyyət lazımdır dostlar. Bizə keyfiyyətli insanlar lazımdır. Oldu, hamınıza uğur və nailiyyətlər. Bolca keş arzu edirəm. Bütün müraciətlərinizi Instagram'da eləyin dostlar. Hamınıza uğurlu trade və bolca keş. Növbəti videolarda görüşmə ümidi ilə. Hələlik dostlar.